Hörmətli deputatlar, vəziyyəllər, çox xahiş edirik, diqqətlə qulaq asın. Hüquqları pozulan yüz minlər, lalələr adından Milli Məclisin sədri Sayeba xanımə və deputatlara müraciət. Bütün hüquqşünaslardan, zialılardan və mətbuat nümayəndələrindən xahiş edirik, bu haqq yolunda bizə dəstək olsunlar. Konstitusiya Məhkəməsinin ekspertləri olan Hüquqşünas alimlərin 2022-2023-cü illərdə apardıqları elmi-praktik araşdırmaların nəticəsi kimi Prezidentin nəzarətində olan Aliya Testasiya Komissiyasının Qanun jurnalında ondan çox alimin rəyi əsasında yazılmış 4 məqalədə təsdiqlənmiş hüquqi faktlardan sonra artıq ziyalılar və hüquqşünaslar mətbuatdakı çıxışlarında 13 ildir çəkələrsiz aparılan özəlləşdirilmənin xalqa qarşı cinayət və dövlətə qarşı təxribat olduğunu açıq şəkildə səsləndirirlər. Hüquqşünas alimlərin araştırmasından məlum olur ki, Ramiz Mehdiyev və onun prezident aparatında əlaltıları olan məmurlar və hüquqşünaslar Uğlanlar Heydər Əliyevin onları ən yaxın və sədaqətli adamları hesab etməsindən sui-istifadə edərək Uzak hədəf tutan xayın və məkkirlə məməlləri hələ 2000-ci ildə özəlləşdirmə qanununun qəbulu zamanı deputatların hüquqi savatsızlığından istifadə edərək özəlləşdirmə haqqında dövlət proqramının qanunla deyil, fərmanla qəbul etdirilməsi olmuşdur. 1993-cü il özəlləşdirmə qanununda açıq şəkildə yazılmışdır ki, Özəlləşdirmə dövlət proqramı, əmlak bölgüsü, əmlak payı və mülkiyyət hüququ ilə əlaqədar olduğundan, ancaq və ancaq qanunla tənzimlənə bilər. Əsasən isə Ramiz Mehdiyev və bu işdə maraqlı olan məmurlar fərmanda həmin dövlət proqramına, konstitusiyaya tam zidd olan maddələr yazaraq Fərmanın perambulasında, yəni başında heç bir konstitusiya əsaslandırma olmadan Ulu Öndər Heydər Əliyevin etibarından istifadə etmiş və imzalatdırmaqı bacarmışdılar. Bugün niyə məmurlar və siyasətçilər Ulu Öndərin postsovət məkanında aparılan özəlləşdirmə zamanı xalqa qarşı olan ədalətsizlikləri və səhvləri analiz etmək üçün yaratdığı xüsusi komissiyanın qərarlarını Ali Sovetdə olan müzakirələri və 8 mart 1995-ci ildə Prezident sarayında özəlləşdirmə və özəlləşdirmə payları barədə Ula öndər Heydər Əliyevin tarixi çıxışı zamanı xalqa verdiyi vədləri yaddan çıxarıblar. Özəlləşdirmə payları çekləri paylanan zaman qüvvədə olan qanunlarla, xüsusən də şəxsən Ula öndərinin imzası ilə qəbul olunmuş qanunla Dövlətin ən kəsus vaxtında bütün özəlləşdiriləcək orta və iri dövlət əmlaklarının 65 faizi dövlət öhdəliyi olaraq vətəndaşlara verilmişdir. Bilirsinizmi, əziz deputatlar? Ulan dərinin imzaladığı qanunla sosial tarixə ədalət naminə xarici və yerli sahibkarlar vətəndaşlardan özəlləşdirmə paylarını, çeklərini alaraq ancaq və ancaq Bu əsasla özəlləşdirmədə iştirak edə bilərdilər. Və ən əsası qanunla Azərbaycan dövləti özəlləşdiriləcək bütün orta və iri əmlaklardan ancaq ona məxsus olan 35 faizi pulla satıb büdcəyə keçirə bilər. Özəlləşdirmə payları dövlət qiymətli kağızı olan çəklərlə vətəndaşlara verildikdən sonra, yəni dövlət qiymətli kağızları olaraq birinciliyi yerəşdirildikdən sonra qanunlarla qoyulmuş bu qaydaları heç bir fərman və hətta sonradan qəbul olunacaq heç bir qanun konstitusiyaya zidd olaraq poza bilməz. Yəni heç kim vətəndaşların qanunla verilmiş miras əmlak payı hüququnu poza bilməz. Əziz övladlar, bu dövlət öhdəliyinin və qaydaların qanunla qoyulduğundan niyə danışmırsınız? Bəzi deputatlar bəlkə də hüquqi savadsızlığı ucbatından əvvəllər deyirdilər ki, guya bu çeklər müəyyən bir dövr üçün nəzərdə tutulmuşdur. Yəni bu çeklərin arxasında heç bir əmlak payı hüququ yoxdur, deyərək xalqı çaşbaş salırdılar. Yalandır. Bu hansı qanunda yazılıb? Bunu olanda Heydər Əliyev nə vaxt deyib? Kimdir özünü Heydər Əliyevdən ağıllı sayan? Artıq bu hüquqi faktlar barədə Konstitusiya Məhkəməsinin mülki hüquq və konstitusiya hüququ üzrə ekspertləri olan Bakı Dövlət Universitetinin çoxsaylı hüquqşuna salimləri YouTube kanallarında da danışırlar. Və hamı bilir ki, ondan çox hüquqşuna salim elmi praktik olaraq sübut edib Bu barədə bütün məlumatları 22 may 2023-cü il tarixində özəlləşdirmə çəkləri qrupunda olan bir qrup Vətən müharibəsi veteranları və, və əmək veteranları 35 deputata, o cümlədən Milli Məclisin 15 komitə sədrinəcə göndəriblər. Əziz deputatlar, bilirsiniz ki, dövlətin siyasəti onun konstitusiyası və qəbul etdiyi qanunlardan məlum olur. Həmin dövrdə qəbul olunmuş qanunları icra etmək üçün o liderin imzaladığı və bu gün də qüvvədə olan özəlləşdirmə çəkləri haqqında əsasnamənin 5-ci bəndi ilə bütün özəlləşdirmə dövründə ödəniş vasitəsi kimi çəklərin istifadəsindən imtina etmək qəti qadağan olunub. Bilirsinizmi niyə? Diqqətlə qulaq asın, çünki qanunla dövlət özəlləşdirmə paylarını dövrədən çıxarmaq üçün Ancaq və ancaq investisiya fondları yaradaraq vətəndaşların özəlləşdirmə zamanı istifadə edə bilmədikləri özəlləşdirmə paylarını vətəndaşlardan qəbul etməli və onlara dividend verməli idi. Bu qanunla bir dövlət höftəliyidir. Ulan der xalqı 65 faizlik bu miras əmlak paylarını dövlətin ən kasıb vaxtında büdcədə heç bir milyard da olmayanda qanunla vermişdir. Bu bizim ata-babalarımızın və özümüzün qanı, canı və zəhməti hesabına qurulmuş var dövlətdən düşən miras əmlak payıdır. Kapitalizmdə bizim ailəmizin və övladlarımızın gələcəyinin təminatı kimi qanunla verilmiş əmlak payıdır. Əziz deputatlar və məmurlar, siz indi büdcədə və neft fondunda milyardlarla pul olduğu halda vətəndaşlara vəd olunmuş Hal miras paylarını fermanlarla əllərindən alıb satmaqla büdcə doldurmaq istəyirsiniz. Xahiş edirik ki, büdcə müzakirəsi zamanı bu məsələyə mütləq toxunun. Necə olur ki, Beynəlxalq Bankda 3-5 nəfər 10 milyard dollar xalqın pulunu yeyir və dövlət bu pulu büdcədən neft fondundan ödəyir. Deməli, aliqad məmurlar 10 milyardlarla pulu yeyib, 10 milyardı milyarder olurlar. Siz də vətəndaşların halal miras əmlak paylarını satıb büdcə doldurmaq istəyirsiniz? Hamınız gözəl bilirsiniz ki, bəzi deputatları çıxmaq şərti ilə Millət Vəkillərinin və aliqax məmurların ailəsi və qohumlarının biznes və əmlaklarının cəmi dəyəri 100 milyardlarladır. Öz vicdanınız qarşısında cavab verin. Əgər sizin hamınızın əlinizdən bu sərvətlərinizi alsalar, söyərdinizmi? Qarqı şədərdinizmi? Övladlarınız və özünüzü sizin mülkiyyətinizə həl qoyan məmurları, deputatları, hətta onların ailə üzvlərini intiqam qisas almaq üçün hədələyərdinizmi? Ermənilərdən torpaqlarımızı qan tökərək aldık. Sizdə vətəndaşlar öz əmlak paylarını almaq üçün kimlərinsə qanını mı mə tökməlidir? O lider Heydər Əliyev konstitusiya və qanunları beynəlxalq insan hüquqlarına xəlalət gətirən, beynəlxalq insan hüquqlarını pozan, xalqın mənfəəyinə xəlalət gətirən, dövlət siyasətini və xalqa dövlət öhdəlik vədini pozan belə siyasətçiləri necə cəzalandırardı? Çox xahiş edirik ki, bu ilin sentyabr ayında təcili olaraq Milli Məclisdə müzakirə aparılsın. Və Milli Məclisdə olan qeyrətli deputatlar aliqah məmurlardan qorxmadan həqiqətləri cənab prezidentə düzgün çatdırsınlar. Çox sağ olsunlar. Bəzi deputatlar bizim onlara göndərdiyimiz şikayət məktubunu araşdırılması üçün Konstitusiya Məhkəməsinə göndəriblər. Lakin hər gün haqqına çatmayan, 30 adamın öldüyünü və bu qanunsuzluqların 13 ildir davam etdiyini nəzərə alaraq hesab edirik ki, bu gün Milli Məclisdə baxılması vacib olan 1 nömrəli məsələdir. Və sizlərdən xahiş edirik ki, gecdə olsa Milli Məclisin adından 22 vay 2023-cü il tarixində sizə yazılmış şikayət və xahiş əsasında Konstitusiya Məhkəməsinə Bu normativ hüquq aktlarının konstitusiyaya uyğunluğunun yoxlanılması ilə bağlı təcili müraciət ünvanlayasınız. Konstitusiya Məhkəməsi tezliklə ədalətli qərar verməsə, vətəndaşlar AİTT-ə, insan hüquqları və korrupsiya məsələləri ilə məşğul olan beynəlxalq təşkilatlara və digər müvafiq qurumlara şikayət etmək məcburiyyətində qalacaqlar. Əziz deputatlar, Gözəl bilirsiniz ki, halqa qarşı cinayət və mütəşəkkil korrupsiya cinayəti kimi gələcəkdə ağır cinayət kimi qiymətləndiriləcək. Belə fərmanları imzalamaq nə Ulo öndərə, nə də cəna prezidentə lazım olmayıb. Çünki onların bir sözü bəs edir ki, istənilən əmlak özəlləşdirsin. Bir daha hamı bilməlidir ki, Ramiz Mehdiyev öz mahir ustalığı ilə Ulu öndər Heydər Əliyevin və prezident İlham Əliyevin ona olan tam etimadından xaincəsinə istifadə edərək aliqarh məmurların, o cümlədən Fərhəd Əliyev və Kərim Həsanovun bir qrup mafioz məmurların korrupsion maraqlarını təmin edərək imza atmağa təqdim etdiyi həmin fərmanlara konstitusiya və qanunlara zidd olan və prezidentcə ləhayətlərinə aid olmayan bəzi maddələr əlavə etməklə İmza atdırmaqa meyl olmuşdular. Əsasəsi ondan ibarətdir ki, heç hüquqşünaslarla da məsləhətləşmə aparılmadan bu tirkin və məkkirlə əməlləri təsdiq edən həmin fərmanların başında perambulasında konstitusiyaya, qanuna uyğun olaraq konstitusiya əsaslandırması da yazılmamışdır. Artıq bəzi yaxçı deputatlar Yaxşı siyasi şurasının üzvləri, yapçı hüquqşünas alimlər və yapçı iqtisad alimlər bu hüquqi sərflərin tezliklə Konstitusiya Məhkəməsi tərəfindən aradan qaldırılacağını əminliklə söyləyirlər və xalqı inandırmağa çalışırlar ki, ulu öndərin 100 illiyi ərəfəsində bu məsələ öz həllini tapacaq və tezliklə haqqı pozulmuş yüzminlər lalələr sevinəcəklər. Sizcə Konstitusiya Məhkəməsində işləyən Ramiz Mehdiyevlə əlaqəli hakimlərin 3 aydır bu işi uzatmasında məqsədləri nədir? Çox güman ki, məqsəd 1 milyon vətəndaşı dövlətdən və cənab prezidentdən narazı salmaq və sosial gərgənlik yaratmaqdır. Ya da məsələni uzadaraq siyasiləşdirmək. Diqqət edin, Bu haqda cənab prezident gələcəkdə xaricdə çıxışları zamanı investisiyalar və insan hüquqlarından danışanda kimlərsə belə bir sual verə bilər. Cənab prezident, hansı səbəbdən siz öz vətəndaşlarınızın mülkiyyətlə əlaqəli konstitusion hüquqlarını öz fərmanlarınızla pozursunuz və ancaq bizi hər şey yaxşıdır deyərək öz ölkənizə dəvət edirsiniz? investisiya qoymağa çağırırsınız. Azərbaycan xalqı gözəl bilir ki, hansı səhmlər ki özəlləşdirmək üçün cənab prezident İlham Əliyevin bircə sözü bəs edir. Və bunun üçün prezidentin konstitusiyanı pozan və cinayət məsuliyyəti yaradan hansısa bir fərmana qol səkməsinə heç bir halda ehtiyacı yoxdur. Əziz deputatlar, Bu gün bəzi deputatlar və rəyyah məmurlar sizləri susmağa məcbur etmək üçün prezidentin vətən müharibəsi zamanı dediyi mən hər şeyi bilirəm və nəyi nə zaman edəcəyimi də yaxşı bilirəm ifadəsini prezidentin əleyhinə olan əsas bir arqumentə çevirirlər. Əlbəttə, prezident hər şeyi vaxtında bilməlidir ki, nəyi də vaxtında etməyi də dediyi kimi vaxtında olsun. Ancaq bu məmurlar Cənab prezidentə vaxtında mı məlumat verirlər? Ən əsası düzgün mü məlumat verirlər? Əgər bu günə qədər onu çildir düzgün məlumatlar verməyiblərsə, kim qarant verə bilər ki, indi düzgün məlumat verəcəklər? İnsanlar haqqını tələb etməlidir və necə tələb etməyi də bacarmalıdır. Bu cənab prezidentin sözləridir. Əziz deputatlar, Biz əslində təkzə tarixi sosial ədalətin bərpasını və xalqın haqqını deyil, həm də cənab prezidentin şərəf və layaqətini müdafiə edirik. Düzdür? Bu qanunsuzluqlar və konstitusiya pozuntusu barədə tam araşdırma ancaq 2022-ci ildə hüquqşünas alimlərin məlumat verdiyi andan sonra hamıya məlum olub. Bəs onda aliqah məmurların İndi cənab prezidentdən bu faktları gizlətməsində məqsədləri nədir? Rəhmətlik Ulanvärin ən çox sevdiyi mahnıların birində deyilirdi. İnsanlara sağlamlığında qiymət verin. Cənab prezident bilirmi ki Ramiz Mehdiyevin hazırladığı bu fərmanların heç birinin preambulasında konstitusyon əsaslandırma yoxdur və bu fərmanlarla olan hüquq pozulması haqqında şikayətlər müddətsizdir və ən əsası xalqa qarşı mütəşəkkil ağır korrupsiya cinayəti hesab olunur. Vətəndaşların 22 may 2023-cü ildə Kan ustusi məhkəməsinə olan müraciətini cənab prezidentdən gizlətməklə bəzi məmurlar işi uzadaraq cənab prezidentin bu işdən tam xəbəri olduğunu və bu çirkin oyunda prezidentin şəxsən başda durduğunun sübutu kimi göstərməyə çalışırlar. Çünki onlar əmindir ki, vaxt uzandıqca Xalq fikirləşəcək ki, əgər prezident bu qanunsuzluqları və atası oğlu öndərə inanıb çəklərini satmayan vətəndaşların hər gün 30-unun dünyasını dəyişdiyini bilirsə və bu cinayətləri aradan qaldırmırsa, deməli, doğrudan da bu cinayətin başında Ramiz Mehdiyev yox, prezidentdir. Biz inanırıq ki, xalqımızın qeyrətli oğlu, cənab prezidentin Dünya görüşü, Müzəffər Ali başkomandan kimi fəlsəfəsi, atasına, dövlətinə və xalqına olan sevgisi daimidir və onun bu hüququ faktlardan tam xəbəri olan günü bu məsələ öz həllini tapacaq. 13 ildir yüzminlərlə alə Ramiz Mehdiyevin və prezident aparatı hüquqşünaslarının səfərləri və səhlankarlığı nəticəsində yaranmış bu hüququ probleminin ağır nəticələrini görür. İ statistikaya görə, öz haval meiras əmlak payını almadan ümid və arzularını axirətə aparanların sayı hər il 12000-dir. Yəni hər gün Ramiz Mehdiyev və onun adamları tərəfindən haqqı tapdalanmış 30 adam arzusuna çatmadan dünyasını dəyişir. 1 milyon vətəndaş inanır ki, ulu öndər Heydər Əliyevin 100 illiyinin yubileyi olan 2023-cü il qanunların və ədalətin zəfəri ili olacaq. İnanılır ki, bu dəfə Milli Məclisin sədri Sahibə Qafarova hüquqşünas deputatlarla məsləhətləşib müraciətimizi iqtisadiyyat nazirinə yox, Konstitusiya Məhkəməsinə göndərəcək. Əziz deputatlar, bəziləriniz hələ 2000-ci ildə deputat idi və həmin dövrdə ikinci özəlləşdirmə qanununa konstitusiyaya zidd maddələr yazılmasında rəhmətlik Milli Məclisin sədri Ya Bakı Dövlət Universitetinin Konstitusiya Hüquq Kafedrasının müdiri olmuş Murtuz Ələsgərovun həmin dövrdə onun müavini olmuş hüquqşinas Ziyafət müəllimin və başqa hüquqşünasların o cümlədən Konstitusiya Məhkəməsinin sədrinin səfirləri və layiqediləyə əsas rol oynayıb. Bu səbəbdən xalqın adamları kimi səfirləri aradan qaldırmaq üçün Kanunstol say məhkəməsinə Milli Məclisin adından təcili olaraq sorğu ilə müraciət etmək hamınızın vəzifəsi və mənəvi borcudur. Əziz dəftədlər, əksalda yüz minlərlə halələ üçünsüz xalqın elçisi yox. Xalqa qarşı xainlik edənlər kimi yadlaşda qalacaqsınız. Əziz dəftətlər, bilməlisiniz ki, əmlak bölgüsü, əmlak payı və mülkiyyət hüququ ilə əlaqəli məsələlər ancaq qanunla həll olunur və bu tip məsələlər konstitusiya ilə prezidentin səlahiyyətlərinə aid deyil. Əziz dəftətlər, bir daha deyirik ki, özəlləşdirmə payları və bu mülkiyyət hüququnu təsdiq edən dövlət özəlləşdirmə çəkləri qanunla verilib. Və heç bir fərman bu miras əmlak payları verilən zaman qüvvədə olan qanunlarla verilmiş dövlət öhdəliyini və hüquqları poza bilməz. Fərman nə hüquq verə bilər, nə də qanun və konstitusiya ilə verilmiş hüquqları ləğv edə bilər. Bəzi deputatlar və məmurlar güya vətəndaşların hüquqlarını müdafiə edirlər adı ilə hakimiyyətə belə bir mesaj verdilər ki, Bu insanları bir tərəf yola vermək lazımdır. Sizcə bunlar bizi dilənçi və ya yolçu mu sayırlar? Yoxsa ulu öndər Heydər Əliyevin dövlət tərəfindən ölkənin ən kasıb baxtında Sovetdən qalmış bütün özəlləşdiriləcək miras əmlaklarının 65%-ni xalqa qanunla verilməsinin bir dövlət siyasəti və dövlət öhdəliyi kimi qanunlarla vəd edolunduğunu unudublar? Qanunla inflyasiyadan qorunan hər özəlləşdirmə payının 20000 dollar miras əmlak ekvivalentində olması barədə çoxsaylı hüquqşuna sahiblərin, hətta yapıcı hüquqşuna və yapıcı iqtisadiyyat elmlərinin elmi praktikaraşdırmaları barədə bu faktlar 1 ildir mətbuatda və YouTube kanallarında eşiqlandırılmasından heç mi xəbərləri yoxdur. Hamı bilməlidir ki, Əmlak payı bölğüsü və əmlak payının dəyəri ancaq o dövrdə qəbul olunmuş qanunlarla, yəni konstitusiya və həmin qanunlara uyğun olaraq aparılmalıdır. Ulu öndər kapitalizmdə mülkiyyət və əmlak məsələlərinin necə incə bir iş olduğunu çox gözəl bilirdi. Düzgün aparılmayan əmlaş bölgüsü gələcəkdə yüz minlərlə vətəndaşın sahibkarlara və məmurlara qarşı nifrətinin və arzuolunmayan hərəkətlərin təməli deməkdir. Hamınızın yadınızdadır. Rayonların birində din adamları, axund və mollao olan iki qardaş 1 metr torpaq üstündə bir-birini öldürdülər. Bizim və bəzi deputatların Konstitusiya Məhkəməsinə müraciətimizdən 3 ay vaxt keçdi. Qanunla onlar bizim bizim onlara göndərdiyimiz müraciətə 10 gün müddətinə cavab verməli idi. 13 ildir xalqın əmlakları qeyri-qanuni şəkildə satılır və hər gün 1 milyon özəlləşdirmə paylarının ümidlə saxlayan, satmayan 30 adam dünyasını dəyişir, ölü. Əziz deputatlar, bu gün Milli Məclisdə və Konstitusiya Məhkəməsində baxılması üçün bundan vacib nə iş ola bilər? Əziz deputatlar, yüzminlər ailələrin hüquqlarını pozan hüquqi normativ aktların təzbir zamanda Konstitusiya Məhkəməsində araşdırılması üçün Milli Məclisin adından müraciət göndərməyinizi xahiş edirik.